Qarabağ Azadlıq Təşkilatının təşəbbüsü ilə Beynəlxalq Mətbuat Mərkəzində İslam Həmrəyliyi və Qarabağ mövzusunda elmi praktiki konfrans keçirilib. Konfrans Azərbaycan Respublikasının Prezidenti yanında QHT-lərə Dövlət Dəstəyi Şurasının dəstəyi ilə baş tutub. Tədbirin keçirilməsində məqsəd Dağlıq Qarabağ münaqişəsinin ədalətli həlli ilə bağlı müsəlman ölkələrin mövqelərinin bir daha nümayiş etdirilməsi və ictimailəşdirilməsi, o cümlədən praktiki addımların atılmasını diqqətə çatdırmaq olub. Konfransın əvvəlində Qarabağ Azadlıq Təşkilatının hazırladığı Dağlıq Qarabağ münaqişəsinə dair ingilis dilində yaddaş sənədli filmi nümayiş etdirilib. Tədbirə İndoneziya, Malayziya, İran, Türkiyə, İraq, Səudi Ərəbistanı, Pakistan və digər ölkələrin səfirliklərindən rəsmilər, deputatlar, Elman Nəsirov, Vahid Əhmədov, QHT rəsmiləri, o cümlədən media nümayəndələri qatılıb. Konfransa çıxış sözü ilə başlayan Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağı bildirdi ki, İslam dünyasının aparıcı dövlətləri Qarabağ məsələsinə Azərbaycana real, konkret dəstək verərsə, o öz nəticəsini göstərəcək. Təşkilat rəhbəri əlavə edib ki, İslam dünyasının daxilindəki vəhdədə mani olmaq istəyənlər var. Parçalama, ixtilaf yaratmaq istəyən qüvvələr var. Salman ölkələri işğalçı Ermənistana qarşı sanksiyada tətbiq etməlidir, deyə Akif Nağı bildirib. Daha sonra tədbirdə çıxış edən deputat Elman Nəsirov, müsəlman ölkələrin Azərbaycandakı səfirliklərinin rəsmilərini Ermənistana qarşı təzyiq göstərməyə çağırdı. Səfirlər və səfirliklərin nümayəndələr öz ölkələrinin Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı mövqelərini açıqlayıblar. Qoyulan məsələlər ətrafında müzakirələr aparılıb. Ki, bu il Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin sərəncamı ilə İslam Həmrəliyi ilə elan olunubdur və bu məqsədlə də həmin sərəncama uyğun olaraq həm də bir reallıq budur. Bugün İslam ölkələrinin həmrəliyinə böyük ehtiyac var. Onunla bağlı biz Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına, Dövlət Dəstəyi Şurasının maliyyə yardımı ilə belə bir layihəni reallaşdırırıq. İslam Həmrəliyi və Qarabağ mövzusunda elm praktik konfransın keçirilməsi və həmin konfransın materiallarının kitab şəklində çap olunması. Bu günləri həmin konfrans keçirilir. Konfrans öncəsi Azərbaycanda fəaliyyət göstərən səfirliklərin, İslam ölkələrinin səfirlərinin demək olar ki, hamısı ilə görüşlərimiz olubdur, təmaslarımız olubdur. Konfransın və bu layihənin məqsədi ilə bağlı məlumatlandırmışıq və onları da dəvət etmişik bu günləri İslam ölkələrinin Azərbaycan səfirlərinin iştirakı ilə, eyni zamanda bir sıra ekspertlərin, tanınmış adamların, millət vəkillərinə, dövlət qurumlarının nümayəndələrinin iştirakı ilə belə bir konfransı keçiririk və məqsədimiz ondan ibarətdir ki, İslam ölkələrinin Qarabağ, Dağlıq Qarabağ münaqişəsi ilə bağlı mövqeyi bir daha cəmiyyətə çatdırılsın, onların mövqeyi ictimailəşdirilsin. Eyni zamanda bizim əsas məqsədimiz ondan ibarətdir ki, İslam həmrəyliyi dedikdə biz Dağlıq Qarabağ məsələsi ilə bağlı artıq İslam ölkələrinin praktiki addımlar atmasını istəyirik. O yöndə istəyərdik ki, biz də ictimai rəyi formalaşdırmaqla bağlı, müəyyən ictimai təsir eləməklə bağlı öz töhfəmizi verək. Təbii ki, dövlət qurumları bu işlə məşğuldur, amma bir ictimai təşkilat olaraq, ictimai birlik olaraq biz də öz üzərimizə düşən funksiyanı yerinə yetiririk. Bu günləri burada müxtəlif istiqamətlərdə, müxtəlif mövzularda məruzələr dinləniləcəkdir. Səfirlərin, səfirliklərin nümayəndələrinin mövqeyi Dağlıq Qarabağ məsələsi ilə bağlı açıqlanacaqdır və onlar ümumiləşdirilib bir neçə gündən sonra kitab şəklində çap olunacaqdır. Yəni məqsədimiz mahiyyəti bundan ibarətdir.